İngiltərə hökuməti yeni siqaret qadağasını tətbiq edir. Plana görə 2009-cu ildən sonra doğulan hər kəs qanuni olaraq tütün ala bilməyəcək. Bu planı Keir Starmer qanunləşdirməyə söz verib və İngiltərə kralı Charles bu fikri dəstəkləyib. Həmçinin elektron siqaretlərin satışı və marketinginə də məhdudiyyətlər qoyulur. Tütün və elektron siqaret qanun layihəsi legal siqaret çəkmə yaşının tədricən artırılması nəzərdə tutulur. Siqaret qanunla qadağan olunan maddəyə çevriləcək. Böyük Britaniya 2027-ci ilə qədər qaydaları tətbiq etsə, hazırda yaşı 14 və ondan aşağı olanlar siqaret ala bilməyəcək. Qanun layihəsi elektron siqaretlərin satışının aparılmasını, onlara uşaq və yeniyetmələrin marağını azaltmağa kömək edəcək.